Türkiyəli məşhur aktyor Oktar Kaynarca azərbaycanlıların ona olan sevgisindən danışıb. Biz-bizə verilişində qonaq olan sənətçi ölkəmizdə bu qədər pərəstişkarının olmasına təəccübləndiyini bildirib. Azərbaycan mənim üçün çox maraqlı bir ölkədir. Sevgiləri məni çox təəccübləndirir. Özlərindən biri kimi görürlər. İnstagramda məni ən çox izləyən şəhərlər arasında Bakı 3-cü sıradadır. Çox qəribə bir şeydir. Artıq mən də alışmışam. Axırda dedim ki, gedib Azərbaycanda deputat olacağam. Qeyd edək ki, Oktay Kaynarca sonuncu dəfə Mən bu cahana sığmazam serialında rol alıb.